Məni gözəl xatırla. Bunlar son misralar. Fərz elə ki, bir küləy idim. Əsib keçdim həyatından. Ya da bir yağmur. Sel oldum çöllərdə. Sonra torpaq çəkdi suyu canına. Yox olub getdim. Bəlkə rüya idim sənin üçün. Oyandın və mən bitdim. Məni gözəl xatırla. Çünki sevdim sənin mən hər şeyini. Sənə sirdaş oldum, dost oldum. Qoynumda ağladım. Üzünə vurmadım heç bir nöqsanına. Mən üzdün, qınamadım. Alışmışdım vəfasızlığa. El oldun, aldırmadım. Məni gözəl xatırla. Səhifələrcə məktub bıraxdım sənə. Şeirlər yazdım hər gecə. Çoxunu oxumadım. Saxladım günahını. Savabını içimdə. Səssizcə getdim. Səndən əvvəlkilər kimi sən də başa düşmədin. Məni gözəl xatırla. Sənə unudulmaz gecələr bıraxdım. Sənə ən yorğun sabahlar. Gülüşümü, gözlərimi, sonra səsimi bıraxdım. Söylənməmiş salamlar bıraxdım hər küncə. Vidalar bıraxdım dayanacaqlara. Nə axtararsan bir sevdanın içində, artıqlamasıyla bıraxdım arxamda. Məni gözəl xatırla. Dizlərində yuxuya getdiyimi düşün. Saçını oxşadığımı, üşüyən əllərini hissetdiyimi düşün. Sevincli olduğun anlarda gətir gözünün önünə alnımdan öpdüyüm dəqiqələri. Birazdan qapını döyəcəyimi düşün. Təəccübləndirməyi sevirəm. Bilirsən. Bu da sənə son sürprizim olsun. İndi səninlə yaşanan günləri atəşə verirəm. Məni gözəl xatırla. Gəlirəm.